Fevralın ilk günündən ictimai yaşa obyektlərində, kafe, restoran və çay evləri, eləcə də digər məkanlarda müştərilərə səhər saat 6-dan axşam saat 12-dək yerində xidmətlər də bərpa olunacaq. İctimai yaşa obyektlərində vətəndaşlara yerində xidmət göstərmək üçün son hazırlıq işləri aparılıb. Məsələn, mən müştəri kimi bu stolda əyləşmişəmsə, yanındakı stol arasında ən azı 2 metr məsafə olmalıdır. Qaydalara əməl edilməsinə bu məkanlarda da nəzarət üzrə məsul şəxs təyin ediləcək və həmin şəxs tərəfindən müvafiq məlumatlar Qida Təhlükəsizliyi Agentliyinə təqdim ediləcək. Qeyd edək ki, sahibkarlar məsul şəxs haqqında məlumatları şəxsi kabinetləri və ya monitoring@afsa.gov.az elektron poçt ünvanı vasitəsilə göndərməlidirlər. İctimai yaşa məsələlərinin girişində müvafiq məlumatlandırıcı lövhələr asmalıdırlar. Həmin lövhələrdə İctimai yaşa müəssisəsinin ümumi qonaq qəbul zalının sahəsi, normativ texniki sənədlərlə nəzərdə tutulmuş qonaqların sayı və pandemiya dövründə belə deyək ki, nəzərdə tutulmuş qonaq sayı mütləq şəkildə orada öz lövhədə öz əksini tapmalıdır.